Jingle bass, jingle bass, jingle jingle bass. Derem jingle bass, jingle bass, jingle jingle bass. Ha, yaman diyelim. Jingle bass, jingle bass, jingle jingle na bass. Size bu artık kaçtan gelen ilde jingle bass yok, Mercedes Benz nagarra marzu nenire verir. Ve indi hal-hazırda inanırım ki ham oturup ekranların karşısında reski kanal değişir ve ben görürdür. Ay Allah deyir. Ne deyir? Deyir ay Allah deyir. Bu simpatist oğlan kimdir? Mən deyir. Ben demek istəyirəm ki, mən mülayim səmimiyəm. Mülayim nəyəm? Səmi nəyəm? Miyəm? Səmi miyəm? Bəli, mən mülayim səmimiyəm. Özüm astrologam. Bu adı mənə öz həyat yoldaşım qoyub. Deyir mülayim, sən başdan ayağa astrologsan. Sağ olsun, həyat yoldaşımı da buradan təbrik edirəm. Prostit deyir ki, tez bazar salamlaş, ona görə tez bazar nağarıram, salamlaşıram. Salam, mülayimi nağaranlar, üzr istəyirəm mülayimi neyənlər, sevənlər, hamınızı salamlayıram. Hamınız xoş gəlmişsiniz. Mən də fürsətdən istifadə edib, nə demək istəyirəm, nə istəyirəm? Nə istəmirəm ki? Maşın istəyirəm, ev istəyirəm, ürəyimdən istəmədiyim şey yoxdur. Deyirəm, ürəyim istəmədiyim şey yoxdur. Demək istəyirəm ki, mən də sizin bayramınızı nağarıram. Yenə yavaş-yavaş dolanıram, şükür Allah. Yəqin, hamı bilir ki, üzümüzə gələn il qırmızı donuzun harasıdır. Üzr istəyirəm, qırmızı donuzun nə idi? Qırmızı donuzun ilidir, bəli, ilidir. Bu mikrofon da prosit. Prosedürün yıxılması, mənə verdiyi mikrofona bax, eləyirsən, düşür, bir eləyirsən, nağarsan, eləyirsən, eləyirsən, düşür, bəli. Artıq bizim çoxlu sayda məktublarımız var, nələrimiz var, məktublarımız var, bəli. Aha, ilk məktubumuz, maşallah, bir-birindən maraqlı, həmçə üç dənə məktub gəlib, sağ olsunlar. Salam, mülayim, məllim, çox sağ olun, salam əleyküm, təbrik edirəm. Mülayim, qurban sənə, Allah eləməsin, qurbanınız nə olsun, qoyun, neynəsin, olsun. Salam, mülayim, qurban sənə verdiyi 8 şirvanı nə vaxt qaytaracaqsan? Çox sağ ol. Bunu nə haqq tez göndərimsən? Yaxşı, oldu. Və mən ikinci məktubumuzu... Aha, artıq deyirlər, studiyada zəngimiz var, studiyada nəyimiz var? Bir stolumuz var, bir də stolumuz var, başqa nəyimiz var ki? Və istəyirəm ona nə deyəm, alo, nə deyəm, deyəm. Kim deyər? Kim deyəsin, mən deyəsin. Nə deyəsin, alo deyəsin. Alo deyəsin. Alo. Bəli. Alo. Aqsaqqal eşdirəm, Şaxta babadır. Deyirəm, Şaxta babadır. Yox, yox, Mürsəl kişidir. Ay, Allah can sağlığı. Səsiniz elə bil quyunun dibindən gəlir. Can verirsin. Allah sizə can sağlığı versin deyirəm. Nə versin can sağlığı, nə nəsib versin? Mülayim. Bəli. Oğul. Can. Deməli, mənim bir bu il 100 yaşı vurdum da mən. 100 yaşım oldu. Vay. Ha. Maşallah, maşallah, göz dəyməsin, tı-tı-tı-tı-tı, göz dəyməsin, nağarsın, tı-tı-tı-tı, göz dəyməsin. Deyil, eşdirəm, buyurun. Nədir, nə problem var indi? Biraz uğursuz oldu elə bil bu ildə, mənim üçün. İstəyirəm, orada bir baxasan. Aha. Gör bir gələn il mənə, gözdür, belə nə illə malım, hələ ki, belə maraqlı gəlir işlər. Valla, aqsaqqal, mən sənə bir söz deyim ki, valla, mən bax-baxda problem yoxdur, amma bizim müştər 90 il yaşayır. Sənin bürcün rəhmətə gedir, aqsaqqal. Qubal olmuşam. 10 il bundan qabaq narahat eləsəydim, mən sənə deyərdim ki, səni qabaqda nə gözdür? Sən 100 ilə həll eləyə bilmədiyin problemi, deyirəm 100 ilə nağara bilmədiyin, həll eləyə bilmədiyin problemi bir ilə nağarəsək ki, həll eləyəməyəsək ki, ona görə yaxşı budur ki, yıxılıb öləsək, elə problemlərdən də canın nağarsın. Sağ olun, minnətdaram, çox sağ olun, zənginizə görə. Nə demək istəyirəm? Demək istəyirəm ki, maşallah, şəhərdə baxırsan hər tərəfə, şükür Allah, artıq şəhər bayrama hazırdır. Şəhər nədir? Ha, nədir? Zırdır. Yəni, şəhər artıq bayrama hazırdır. Şükür Allah, mən də sevinirəm. Elə bayaq yolda gələ-gələ, yolda nağara-nağara, qoşa-nağara, udarlıq, nə bilim, zərb, zarafat edirəm. Bayaq şəhərdə gələ-gələ, o qədər şeylər gördüyüm, rəhəm açıldı, deyirəm, rəhəm açıldı. İki dəfə elədi, mən yaxşı, bağışda. Aha, ürəyim açıldı, Şaxta babalarla qar qızlar nağarırdılar.
Ne qara bilərlər? Biri saqqallı, biri qız. Ne qara bilərlər? Gələcəyə şəkil çəkdirdilər. Küçənin ortasında mən də istədim çəkdirəm, sadəcə efirə getişirdim. Ona görə hələ hətta bir də uşaq da mənim ayağımın altına zır paket attı. Nə attı zır paket attı? Mən də bir ürəkli oğlan kimi söz yox ki, bir balacaca bir 40 dəqiqə yerdə uzanıqlı vəziyyətdə qaldım. Amma ilk öncə partlayan kimi nəslinin bayramını ürəyimdə təbrik elədim. Ona arxayın ola bilərsiniz. Və növbəti məktubumuz, çox gözəl bir məktubumuz var. Bəyək, deyişdim də, qulağımı deyişdim. Deyirəm, qulağımı naqardın, ne elədin, deyişdim. Aha. Aha, bu məktubu sizə Əfqan yazır. Nə qədər sevindiricidir. Deyirəm, nə qədər nədir, sevindirici nədir, cidir. Sevindiricidir, bəli. Əfqanistanlı olasan, Azərbaycanca bu cür gözəl xəttin olsun. Adı Əfqandı. Hə. Adı Əfqandı. Əfqan deyil. Əfqan da axı. Hə, Əfqandı. Hə. Bu məktubu sizə Əfqan yazır. Yazır ki, atamın gələn ay 44 yaşı olacaq. Nə olacaq? Nə olacaq? 44 yaşı olacaq da. Və ona haram olsun mahnısını səsləndir. Əfqan, atağa bilmirəm nə olsun, amma sağ halal olsun ki, valideyninə bu qədər hörmət qoyursan. Valla, heç gözləməzdim. Hörmətlə, oğlun Əfqan. Mən səndən evdə məşğul olacaqam. Evdə nə qaracaqam, səndən məşğul olacaqam. Və bu, yenə deyirəm, bunları oxu, sonra ver. Deyirəm, oxu, nə qar, neynə ver. Aha. Mən gözəl bir rus tamaşaçımız yazıb. Mən də təmiz rus dilində bildiyimə görə həmişə rahat olur mənə belə məktubları oxumaq. Zdravstvuyte. Mən özüm belə oxuyuram ki, hamınız başa düşəsiniz, hamınız da qarasınız, başa düşəsiniz. Menya zavut, zovut, Viktoriya, Viktoriya xanımdır, bəli. Ajivu Baku, mne 39, 39, düzdür. Xaçu zomuş, Но ничего не получается, чтобы мне вы мне позитивали. Позитивали. Бәле. Виктория ханымы бурда саламлайрам. Өздә дисе хансы заводта эшлиер, язып зовут. Зовут ё завод. Зәхмәт булмаса диз язын. Хәтеринизә диккәтне фикер берин. Хансы заводта эшлиер. Мен ул заводның директорына да тәшәккүр итәм ки, белә бер ханыма на гарыпты, эш дәлипти. Verib də, iş verib də. Amma çox xahiş edirəm, Viktoriya xanım, biz burada zamuş ayaqqabı satmırıq. Yazıb ki, 39 razmir zamuş ayaqqabı vermərəm. Mən ayaqqabı satmıram, bax, sənə qurban olum. Ona görə məni bağışlayın, mən sizin məktubunuza cavab nağara bilməyəcəm. Verə bilməyəcəyəm, ümumiyyətcə bir söz deyim sizlərəm. Yaxşı bir anekdot danışıb, sonra deyərəm, lətifəni danışıb. Zorla prosvitteri yola gətirdim ki, bu lətifəni sizlərə danışacaqam. Özüm meşdədə o qədər gülmüşəm. Deyərəm, o qədər gülmüşəm. Demək belə, bir gün, gündənin bir günü bir oğlan yanır, üstünüzə sağlıq, yanır, təmizdə yanır. Gətirirlər həkimlərə, həkim əlini ara vurur, oğlan deyir, dəymə, sümüyüm, sümüyüm. Deyər, qardaş, sən yanmırsan. Deyir, mən yanmışam, məni lapat qaydan söndürüblər. Bəs mən niyə buna yarım saat güldüm, indi özümə də maraqlıdır ki, burada nə vardı ki, mən buna... Yarım saat nağardım güldüm. Ay, onu demək istəyirdim ki, çox belə məktublar yazırlar ki, güvən mülayim rusça bilmir, yazaq oxusun, ablom olsun, nə olsun, ablom olsun. Amma mən demək istəyirəm ki, məndə ingiliscədə problem yoxdur. Yəni, lazım olar, bir dəqiqə sizə ingiliscədə nağarıram, nə eləyərəm, tanışaram. Burası lazım deyil. Aha, yaxşı, studiyada nəyimiz var? Frasitlərindən ikimizin bir dənə qəstumumuz var. O yasa gelir, mən toya gelir. Aya, yaxşı. Alo. Hello. Bəli? Hello. Hello nədə? Alo. Is this a mulayim? Are you mulayim? Da, mulayim. Bəli, mulayim de. What a bullshit are you talking there? Hey. Kim da? You have very bad TV program. Ha, çok sağ ol. Bayram mübarek olsun. Can sağlığı. Təşəkkür edirəm, təşəkkür edirəm. Nə qədər xoş sözlər, fikir verirsiniz mi? Siz hardan cəhv vurursunuz? Deyirəm, what is your name? Hardan cəhv vurursunuz? I call you from Biləcəri. İnci kənədə Biləcəri var. Biləcəriləri salamlayıram. İnci tərədə də balaca Biləcəri açıblar. Xeyirli olsun. I give you 10 seconds. Get out from there. Xaç eləm, söhüş söhbi.
Olmaz efirdir. Olmaz yani. Onu çöp başa sal da onu ya da xatı kes ya. Xatı kes yığıştırırsın. Gel al Ramza'ya. Sağ olsun. Bilmirəm nəyə əsəbləşir. Bir əvvəl təbrik eləyir, sonra söyür. Adam heç başa düşə bilmir ki, bu cəmaat nə istəyir. Və mən yenə şükür Allaha ki, heç olmasa ildə bir dəfə, bu gün heç olmasa davasız, şəbasız verişimizi nağarıram, nenirəm, bitirirəm və hamınızı bir daha yeni münasibəti ilə təbrik eləyirəm. Sağollaşıram da deyirəm, deyirsən qısa nətər deyim. Deyirəm qısa nətər deyim. Nə deyim, qısa nətər deyim. Bayramınız nə olsun, mübarək nəyin əsin olsun və bu münasibətlə bir daha qarşıdan gəlir. Biz deyirdik, aman versən bir.